Londonda hökumətin iqlim siyasətinə etiraz edilib. Yüzlərlə insan, əsasən orta məktəb tələbələri günorta saatlarında Britaniya parlamenti qarşısında toplaşıblar. Hökumətin iqlim siyasətini tənqid edən xarici valyuta və plakatlar daşıyan qrup əvvəlcə Daxili İşlər Nazirliyinə, daha sonra Trafalgar meydanına gediblər. Buradan ayrılan bir qrup yenə məclis qarşısında toplanıb. Yolu bağlamağa cəhd göstərən insanlarla polis arasında qarşıdurma da yaranıb. Bundan sonra qrupdakı insanlar Westminster körpüsünün üstündə dayanaraq bir müddət nəqliyyat axınını dayandırıblar. Polis də burada müdaxilə edib və 2 nəfər saxlanılıb. Londonda Rebellion platformasının rəhbərliyi ilə keçən il 2 həftə ərzində şəhərin mərkəzi meydanları, körpülər və ictimai nəqliyyat xətləri tutulmuşdu. Polis işğalçılarına son vermək üçün həyata keçirdikləri əməliyyatlarda mindən çox nümayişçi saxlanılıb.